Ötən gün Azərbaycan Dövlət Televiziyasının operatoru Fariz Babayev vəfat edib. Aparıcı Lamia Ələkbərova sosial şəbəkədə Farizlə bağlı paylaşım edib. O, bir zamanlar onunla eyni kanalda çalışan mətbuat işçisinin vəfatına görə dərin kədər və təəssüf hiss etdiyini bildirib. Fariz, əziz dost, gözəl operator, gözəl insan, mərd oğlan, bu nə gediş, bu nə pis xəbər, niyə belə tələssin ölümə? Sənin çox böyük arzuların var idi təxminənini ifati ilə tək qoymaq da var imiş. Onları tək qoyub bu dünyanı tərk etmək də var imiş. Nə vəfasız oldun Faris, səndən heç gözləməzdim. Yeni ünvanın, yeni məkanın cənnəti olsun. Cavan, gülərüz, gözəl, həyatsevər, arzuları ürəyində qalan dost. Səndən sonra çəkdiyin o verlişlər və verlişlərin sonunda yazılan adın və soyadın qalacaq TV-də. Elvida. Xatırladaq ki, 39 yaşlı Babayev məzuniyyətdə olar­kən dünyasını dəyişib. O evli idi və az yaşlı övladı var.